Atamgil'den tanıştığım, yani Atamgil ilçinin onlarla telefon alakasından tanıştığını bildirdiler. Tovuzun Dondarqoççu kəndində öldürülüb, yandırılarak qətlə yetirilən 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovdan xəbər var. 2020-ci ilin yanvarın 6-sından həbs edilərək istintaqa cəlb olunan İlkin ilk dəfə ailəsiyle, atası və anası ilə telefonla danışıb. Bu barədə məlumatı İlkinin qardaşı Bəhruz Süleymanov verib. O paylaşdığı videoda gözyaşlarını saxlaya bilməyib və qardaşının haqsız yeri həbs olunduğunu bildirib. Mən bu dəqiqə atam gillə telefon əlaqəsi. Atam gillə danışdım, yəni atam gill ilçinin onlarla telefon əlaqəsindən tanışdığını bildirdilər. Bugün ayın 20-si günü, 20 apreldə gün orta vaxtları. Sağ olsun ambusman, ambusmana xahiş eləyib onunla əlaqə saxlayandan sonra bu telefon əlaqəsini bərpa elədi. Nə bilim, insan hərdən deyirlər, kişilər ağlamaz. Amma elə haqsız acılar var ki, nəinki kişilər ağladır. O dağı, daşı, ağacı, hər bir şey ağladır bu haqsız acılar. İnsan durduğu yerdə ilkin, nə bilim, elə bir sözü deyib ki, mən heç nədən durduğum yerdə, heç nədən xəbərim olmadığı hadisədən mən belə bir əzab çəkirəm hal-hazırda. Mənə olan olur, ən azından siz öz sağlamlığınızı qoruyun. Nə bilim, valla dözmək olmur. Xatırladaq ki, İlkin həbs olunduğu gündən bəri bir dəfə də olsun ailəsi ilə nə telefonla danışa bilib, nə də görüşə bilib.